Bugün Bakı Apellyasiya Məhkəməsində həbsdə olan jurnalist Rauf Miqadirovun apellyasiya şikayəti üzrə məhkəmə prosesi keçirilib. Qapalı keçirilən prosesdə bildirilir ki, ilkin qərardan şikayəti vermə müddəti bitmədiyi üçün proses təxirə salınıb. Rauf Miqadirovun vəkili Fuad Ağayev Ali Məhkəməyə kassasiya şikayəti verə biləcəklərini bildirdi. Ayın 18-i deməli, bizim verdiyimiz apellyasiya şikayətinə ilkin baxış icrası olmuşdu və Məhkəmə bütün vəsatətlərimiz, həm qəti imkan tədbiri, yəni ki, Rafın həbsdən azad olunmasına dair, həm məhkəmə istintaqının təzələnməsinə dair, həm sübutların yol verilməzliyinə dair, həm yeni sübutların təqdim olunmasına dair bütün vəsatətlərimizi rədd elədi. Rədd elədi və məhkəmə istintaqı keçirilmədən, sübutlar təmin olunmadan hazır ki, məhkəmə hazır ki, iş üzrə apellyasiya baxışı icrasını təyin elədi. Yəni ki, indi də durur, deyirlər ki, bizim bir ay müddətimiz var şikayət verilmək. Bir ay müddətimiz olmasını biz də bilirik, onlar da gözəl bilirdi həmin qərarı qəbul edəndə. Yəni, niyə görə onda bu günə təyin edirdilər? Buna görə də, yəni bu adnan ayın 16-sına götürdülər, təyin elədilər. Əlbəttə ki, çox xoşa gəlməyən haldır. Sadəcə Rauf Miqadirov incidilir bununla. Heç nədən incidilir. Bir tərəfdən Milli Təhlükəsizlik Nazirliyinin sabiq rəhbərliyinin belə deyək, ortaya qoyduğu o qəribə, qanundan uzaq, həqiqətdən uzaq o sübutlarla bir tərəfdən məhkum olunur. Digər tərəfdən də heç olmasa apellyasiya instansiyası məhkəməsində də bir ədalətlə hələ ki rastlaşmırıq. Qeyd edək ki, Rauf Miqadirov 2014-cü il aprel ayında Türkiyədə saxlanılıb. Jurnalist daha sonra Azərbaycana deportasiya olunub. O, Cinayət Məcəlləsinin 274-cü, yəni dövlətə xəyanət maddəsi ilə ittiham olunub. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə jurnalist 6 il müddətinə azadlıqdan məhrum edilib. Rauf Miqadirov həmin hökmdən apellyasiya şikayəti verib.